Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Plastik cərrah Ruslan Rəsul yeni doğulan övladının vəfatından danışıb. O, həyat yoldaşı, aparıcı Çinarə Əliyeva ilə uşağının qüsurlu doğulacağından xəbərdar olduqlarını bildirib. Müayinələr zamanı bizə dövdə ağciyərin sıx inkişafdan qalmasının qüsurlu doğulacağını bildirdilər. Valideynlər uşağın süni doğuş etməklə tələf olmasını istəyirlər. İstəmirlər ki, belə qüsurlu bir uşaqlar olsun. Amma biz axıra kimi getdik. Əməliyyatdan 7 gün sonra körpənin ağciyərləri açılmadı və öldü. Həyat yoldaşının vəziyyətindən danışan plastik cərrah sosial şəbəkələrdə uşağın vəfatının ilk evliliklərinə bağladıqlarını da qeyd edib, Çinarəni toparlamağa çalışıram. Deyirəm ki, Tanrı deyilik ki, əlimizi çəkək, xəstəlik düzəlsin. Ola bilər ki, uşaq qalardı və sonradan problem olardı. Deməli, Allah belə istədi olsun.